Ukrayna münaqişəsinin sülh yolu ilə nizamlanması, Rusiya qoşunlarının müharibə zonasındakı vəziyyəti, Kupyanskın Moskvanın yoxsa Kiyevin nəzarətində olması, Rusiya aktivlərinin Avropa İttifaqı tərəfindən müsadirəsi məsələsi, Rusiya prezidenti Vladimir Putinin ilin yekunları ilə bağlı keçirdiyi mətbuat konferansının əsas müzakirə mövzusu oldu. 4 saatdan çox davam edən canlı yayında sualları cavablandıran Putin, Rusiya qoşunlarının bütün cəbhə boyu irəlilədiyini, yaxın vaxtlarda Ukraynanın Donetsk vilayətinin Krasnoy Liman şəhərinin alınacağını açıqlayır. Putin Ukraynanın mahiyyət etibarı ilə münaqişəni dinc yolla bitirməkdən imtina etdiyini, Rusiyanın isə əksinə Ukraynadakı münaqişəni sülh yolu ilə həll etməyə hazır olduğunu söyləyib. Bildirib ki, böhranın ilkin səbəbləri aradan qaldırılarsa, Rusiya Ukraynadakı münaqişəyə son qoymağa hazırdır. Putinin sözlərinə görə Ukrayna ordusu bütün istiqamətlərdə geri çəkilir. Rusiya prezidenti Ukraynalı həmkarı Vladimir Zelenskinin Kupyansk şəhəri ilə bağlı açıqlamasına da münasibət bildirib. Onu istedadlı artist adlandıraraq Kupyanskın Rusiyanın nəzarətində olduğunu iddia edib. Stella Kupyanskın özündən 1 kilometr aralıdadır. Niyə orada dayanırsan? Əgər Kupyansk sizin nəzarətinizdədirsə, içəri girin. Putin seçkilər zamanı Ukrayna ərazisinin dərinliklərinə zərbə endirməkdən də imtina etməyə hazır olduqlarını bəyan edib. Amma bununla bağlı şərt irəli sürüb. Biz Ukrayna ərazilərinin dərinliklərinə zərbə endirməkdən imtina etməyə hazırıq. Amma əgər seçkilər keçirilərsə, Rusiyada yaşayan Ukraynalılar üçün Rusiya ərazisində səs vermənin təşkil edilməsini tələb edirik. Putin bu ilin avqustunda Alyaskada ABŞ prezidenti Donald Trump'la danışıqlarda əldə olunan razılaşmalara da toxunub. Vurğulayıb ki, Rusiya Ankorizdə Trump'ın təklifləri ilə razılaşıb və praktik olaraq onları qəbul edib. Nəyisə rədd etdiyimizi demək düzgün deyil. Bizə təklif olunan kompromislərlə razıyıq. İndi top tamamilə Ukrayna rəhbərliyinin və onların Avropa sponsorlarının tərəfindədir. Biz həm danışıqlara, həm də münaqişənin sülh yolu ilə həllinə hazırıq. Avropa İttifaqının Rusiya aktivlərini müsadirə etmək cəhdi Putini hiddətləndirib. O, Rusiya aktivlərini mənimsəmək cəhdinin oğurluq yox, hətta soyğunçuluq olduğunu söyləyib. Oğurluq gizli olur. Bu isə gizli deyil. Avropa İttifaqının etdiyi soyğunçuluqdur. Rusiya aktivlərinin müsadirə edilməsi bir çox ölkənin Avrozonaya inamını sarsıdacaq. Bundan sonra digər ölkələr də qızıl və valyuta ehtiyatları üçün qorxmağa başlayacaqlar. Nə oğurlayıblarsa, bir gün onu geri qaytarmalı olacaqlar. Rusiya prezidenti mətbuat konferansında Ukraynadakı müharibə zonasında 700 min Rusiyalı hərbiçinin olduğunu açıqlayıb. O, Avropa tərəfindən Kaliningradın blokadaya alınacağı təqdirdə Moskvanın reaksiyasını açıqlayıb. Avropanı hədələyərək Kaliningradı blokadaya almaq cəhdinin potensial olaraq tam miqyaslı hərbi münaqişəyə səbəb olacağını, ölkəsinin bu təhdidləri aradan qaldıracağını bəyan edib. 4 saat yarım davam edən mətbuat konferansında Putin daha çox daxili, sosial, iqtisadi məsələlərlə bağlı sualları cavablandırdı. Rusiya prezidenti Ukrayna mövzusuna dəfələrlə toxunsa da, hazırda ABŞ ilə gedən danışıqların təfərrüatlarından, Trump'ın konkret təkliflərindən, o cümlədən yaxın günlərdə Miami'də keçirilməsi planlaşdırılan ABŞ-Rusiya danışıqlarından heç nə danışmadı. Fərid Əkbərov, İTV Xəbər, Moskva.